Həmişəki kimi dizayner öz fantaziyanı işə salıb. Gizli spot işıqlar istədi. İndi bu spotlar dəbdədir. Spotları almışıq, amma quraşdırmaq o qədər də asan deyil. Bu spotları düzgün quraşdırmaq üçün xüsusi bir panc lazımdır. Həm dəlik açır, həm də kənarını yonur. Amma dükanlar bunu öz marketinq oyunu kimi salıb. Panc istəyirsən, bizdən baha spot al, pancı verək. Biz isə spotları daha münasib qiymətə tapdıq, amma panc yoxdur. Üstəlik bizdə bu spotlardan təxminən 300 ədəd var. Baş sındırırsan ki, bunu indi necə edək? Amma biz bir çıxış yolu tapdıq. Adi bir 115-lik daşlama diski laguna üçün istifadə etdim. İndi baxın necə həm deşik açır, həm də faskanı verir problemsiz. Əgər sizdə də belə bir vəziyyətə düşmüsünüz, bu üsulu istifadə edə bilərsiniz. Bax belə, belə-belə işlər. Bizimlə qalın, faydalı videolar burada.